Dur buraktı. Arabalar Ramazanov ve Coşkun Diniyev ise hemen görüşte iki sarı vere kalmıştı, kırmızı vere kalmıştılar. Onlara buna göre şartı olmakla tabii ki cezalar verildi. O yerine getireceği bu artık. Değil gidel yer ağabeyin fiti verildi. Ötürme gelir Cermen meydançasına. Kapçı uzaklaştırır. İbrahim Aslanlı'ya, İbrahim. Ve top ikisi Aragodan. Tehlike var. Ötürme geriye. Keita. Zerbe olacak mı? Zerbe indirir. Ve top kapıdan alı geçti. Hamidu Keita. 15. dakikada tehlikeli zerbeyle yattı kalır. Ve burada ise her şey Cemal Aragon'un topu girmesinden sonra baş verdi. Ve Keita. Adil Nagiyev. Hücuma desteği için geri gidip Adil. Yok bu kadar. Karşı salındı. Şimdi zire hücumdadır. Keita ve gol. 32. dəqiqə Keita hesab açır. Zirə hesab dönə keçir. Təkrar nümayiş olunarkən hücum təşkil olundu zirə futbolçular tərəfindən və beləcə Keita zirə hesab dönə keçirir görüşün 32. dəqiqəsində. Bir daha baxaq epizodun təkrarına. Hücum bax. Bronyo. Ayzaya. Bronyo. Daha bir hücum. Keita. Bronyo istiqamətində. Hakimin qərarı penalti. Penalti qərarı Tural Bayramlı yıxdı rəqibi. Bronyonu yıxdı. Topsuz, topuna ünvanlanmışdı. Elə top çatmamışdı Bronyoya. Və Əliyar Ağayev penalti təyin edir. Cərimə meydançası daxilində. Qayda pozuntusu. Keita. Mübarizəsi fit verildi. Hamidu Keita. Keita və gol. 2-0 olan hesab 34. dəqiqə. 32 və 34-cü dəqiqələrdə Keita fərqlənib bir oyundan, digəri penaltidən və hesab 2-0 olur. Raysiyaldan ötürmə, Elmir Tağıyev istiqamətinə, Elmir çatdı, Elmir zərbəsi yumuşaq alındı. Cərmə meydançasındadır. Ondan ötürmə geriyə Keita. Keita boş olan futbolcu. Bronyo zərb olacaqmı? Bronyo çevrildi. Ötürmə etdi. Hamdoayi. Və burada qayda pozuntusu yoxdur deyir hakim. Yaxşı müdafiədən çıxdı zirə komandası amma hücumu qolla tamamlamaq, zərbə ilə tamamlamaq. Qol demək, zərbə ilə tamamlamaq da mümkün olmadı. Bir daha baxırıq. İki futbolçunun arasından keçməyə çalışırdı burada. Hamdoayi. Və yerə qayıb soru görürdü burada qayda pozuntusunun olmadığını. Raysel sola ötürmə etmək olardı. Raysel fərqli qərar verdi amma yaxşı qərar verdi və Elmir Tağıyev. Elmir dayandı. Elmir zərbəsi yenə qapçının üstünə. Bronyo Diniyev Keita çatdı. Keita Bronyo qapıya baxır. Zərbə indirdi və top qapıdan keçmir. Təhlükəli zərbə idi Loris Bronyodan. Top deyəsə yol verməyə məcbur etdi. Az əvvəl Kepsonun təkrarına baxırıq. Bronyonun zərbəsi və budur top qapı dirəyinə. Coşkun Diniyev yaxşı çıxdı meydan özünə hədsəsindən zirə komandası Ağabala Ramazanov. Ağabala Ramazanov baxır. Ötürmə cərmə meydançasına. Qapçı meydançasına. Bronyo'dan yaxşı ötürmə yetdi Ağabala Ramazanov. Orada bir boşluğu var. Cabir Əbinin mövqeyini itirib. Ağabala Ramazanov ötürməsi. Hamdoayi. Qayda pozuntusu yoxdur burada. Keita yerdə qalıb. Bir hücum başladı. Keita sürətlə irəliləyir. Cərmə meydançasındadır. Keita ötürmə edə biləcəkmi? Qapıya zərbə indirdi. Yox. Və top qapıdan keçir. Amma oyundan kənar vəziyyət var. Bronyo. Bir daha baxaq episodun təkrarına, zərbə anına baxırıq, zərbə anına baxırıq. Yox, burada yox. Oyundan kənar vəziyyət yoxdur burada. Keita ilə oynayır, hücum növbəsi Ziriyə keçir, Keita irəliyir. Ötürməsi olmadı, Keita və qapçı Rəşad Əzli yaxşı oynayır bu episodda. Üçüncü qoldan komandasını xilas etdi Rəşad Əzli.
Mirzabeyov. Arago. Raysel. Tural geri oynadı ve indi burada Ruslan Ağayev kapkaçta gelen top başla zərbadı. Nağıyev'den qeyri dəqiq. Top kapının üstünden geçer. Bronyo. Volkov. Volkov. Cərmə meydançasına daxil oldu Volkov. Volkov ötürməsi Rəşad Əzli. Ötmənin qarşısını kəsir. Mümkün qədər tez çıxa biləcəklərmi? Hakim davam deyir. Volkov top zirədə qalıb. Volkov cərmə meydançasında. Volkov zərbəsi qeyri dəqiq. Yerdə qalan futbolçu var zirədə. Sadəcə Broni yerdə qalıb. Top zirədə qaldığı üçün, yəni perspektivli hücum şansı olduğu üçün hakim görüşü saxlamadı. Sertan Taşkın. O da yerdə qalıb. Və bir sahib babası. İsmət. Bronyo. Acağa. Bir səliqə sötürmə alındı ama Sertan Taşkın özünü çatdırdı geriyə. Qapçı ötürmə. Riskliydi və penalti olacaq. Təbii ki penalti. Başqa variant yoxdur. Raysela qarşı kobudluq. Mehdi Cənnətovdan. Hər şey isə bu səhv ötürmədən sonra baş verdi. Riskli ötürmə alındı və hədiyə oldu bir növ bu Səbail üçün. Mehdi Cənnətov. Təbii ki qaydanı pozmuşdu. Bu mübahisə doğurmur. Bir daha baxaq. Fit verildi. Raysel ve top kapıdan geçir. 2-1 olur hesab uzatmalarda. Səbail fərqi minimum endirir. Mümkün qədər tez indi. Artıq belki bərabərlik qolu da vura bilərik deyə bir. Daha bir qayda pozumsu yox. Yox, yoxdur burada hakim bildir ki. Top oyunu var. Yəni Raysel yerdə qalmışdı. Bir anlıq elə gəldi ki qayda pozumsu var. Əliyar Ağayev epizoda yaxın idi. Hər şeyi görürdü. Qayda pozumsunun olmadığını bildirdi və bu da Əliyar Ağayevin final törmə tamaşaçılar beləcə